Aleykum assalam. Sual belədir ki, evdə saxlamağa götürülən pişik balasını böyütdükdən sonra sterilizasiya etməyə icazə varmı? Əgər siz qəsdiniz olursa ki, ona iynə vursunlar ki, o doğmasın, törəməsin, bu barədə ixtilaf var. Bəzi alimlər deyirlər ki, olar, bəzi alimlər isə deyir, olmaz. Yəni burada baxmaq lazımdır. Əgər o elədiyiniz pişiyin sağlamlığına zərər edirsə, bunu eləmək düzgün deyil. Yox, əgər normal həyat yaşayır, sadəcə o məsələdən artıq təmin olunmuş olur. Yəni dişidirsə bala doğa bilmir, erkəkdirsə dişi axtarmır, amma həyatı normal haldasa, inşallah ki, belə halda problem yoxdur. İkinci sual da budur ki, evi qorumaq üçün it almağa icazə varmı, yoxsa it pulsuz tapmaq çox çətin? Yaxşı iti pulsuz tapmaq çox çətindir. Ümumiyyətlə Peyğəmbər sallallahu əleyhi və səlləm itin, pişiyin alqı-satqısını qadağan edib. İtin, pişiyin alqı-satqısını qadağan edib. Və ev qorumaq üçün də şərt deyil ki, elə gedib bahalı, nə bilim, peşəkar bir it alasan. Əgər məqsəd elə hürməkdən gedirsə, elə əslinə baxsan, elə bütün itlərdən götürüb həyətə, balacaqdan həyətdə saxlasan, o həyətdə böyüsə, inşallah ki, o da hürməyə başlayır. Yəni ev üçün zəruri hal deyil ki, hökmən mən getməliyəm, peşəkar bir dənə, nə bilim, əsas mühafizəçi belə it almalıyam, belə olmadı. Xeyr, bu şərt deyil. Yəni qorumaq üçün biz bilirik ki, balaca çubuş da evdə saxlasan, o da başlayacaq hürməyə. Yəni əsas odur ki, gələn gedəndən xəbər verəcək. Amma hansı itləri pulla almaq olar? Alimlər qeyd edirlər ki, hansı ki dövlət əhəmiyyətli itlərdir. Dövlət əhəmiyyətli itlərdir ki, o itlər xüsusi təlim keçmiş itlərdir ki, onu təbii ki, beləncə almaq olmur. Yəni kimsə onu sənə gətirib hədiyyə verməz. Və bu dövlət əhəmiyyətli itlər. Misal üçün deyək ki, sərhədlərdə deməli ayaq izi yeyinib tapanlar, narkotik axtaranlar, silah axtaranlar və kimyəvi maddələr və s. Yəni bu kimi axtarışda olan itlər, bunlar xüsusi peşəkar təlim keçmiş itlərdir ki, yalnız bu dövlət əhəmiyyətli olduğu üçün bunda istisna var. Amma ev üçün, filan üçün hansı ki, yəni evə sən elə qonşu bir dənə it versə, onu da gətirib həyətdə bağlasan, o da başlayacaq hürməyə. Yəni bu mühüm bir şey deyil ki, sən ondan ötürü alasan, eləyəsən. Yəni təbii ki, günümüzdə çox yollar da var ki, əlhəmdülillah insan insana itdə hədiyyə eləyir. Yəni nə qədər cins itlər var ki, onların sahibləri, yəni yaxşı ailə axtarırlar ki, itlərini də versin. Yəni ev qorumaq üçün it tapmağın yolları çoxdur. Yəni xülasə bunun pulla almağa lüzum yoxdur. Yəni zərurət yoxdur.